Gürgül rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalakatorundan izlənilən atmosfer proseslərinə əsasən 23 avqust saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.